Salam əziz izləyicilər, mən Əlaverdiy İsmətəm. Bu gün sizə həndəsənin əsas anlayışları dərsinə izah eləyəcəm. Nəzərinizə çatdırım ki, bu video miq ibtidai sinif, yəni imtahana hazırlaşanlar üçün, müəllimlərin şərhli imtahanına hazırlaşanlar üçün nəzərdə tutulub. Ona görə sizə lazım olan hissəni izah eləyəcəm. Yəni düzdür, bəzən abituriyentlər də baxır bu videolara. Yəni tam ətraflı izah olunmayacaq, sadəcə miqlərin, yəni müəllimlərin şərhli imtahanında qarşımıza çıxa biləcək Hissələrlə məşğul olan, yəni sizə lazım olan hissələri izah eləyəcəm. Bu gün izah eləyəcəyim hissə əsas anlayışlarımızda şua, parça, bucaqlar, bucaqlar, düz xətt və s. ayrı bu şəkildə bu sualları izah eləyəcəm. Yəni bizə bunların qaydası, qayda şəklində imtahanda sual düşmür, sadəcə məsələlər üzərində izah olunur. Məsələn, şuə dedikdə nə başa düşülür? Əvvəlcə biraz anlayışımız olsun, sonra məsələ tiplərində izahım verərəm. Videoya baxırsınızsa, bəyənirsinizsə, videoları kanala abunə olmağı və videoları like qoymağı unutmayın. Başlayırıq, şuə nədir? Məsələn, bir nöqtəmiz var, A nöqtəsi deyirəm. Bu A nöqtəsindən sağa doğru sonsuz bir xətt uzadıram. Bu oldu A nöqtəsindən çıxan bir şuə. Yəni şuanın başlanğıcı var, sonu yoxdur. Buna deyirik şuə. Demək ki, belə bir düz xəttdir. B yazılıb, C yazılıb. Yəni görürsüz C-dən sağa da şüa sayılır, C-dən sol tərəfə də şüa sayılır, sola doğru. B-dən də sağa yenə şüa sayılır, B-dən də sola şüa sayılır. Yəni B-nə başlayıb sonu yoxdusa, sonunu demirəmsə, bu olur şüa artıq. Şüa anlayışımız nə oldu? Başlanğıcı var, amma sonu yoxdur. Bəs başlanğıcı da olub, sonu da olan nə deyirik? Məsələn, belə bir A yazıram. Buraya yazdım B, buraya yazdım C. Görürsünüz A noktasında başlayan bir şey B'de bitirse bunu artık deyirik biz ne? Parça. Parça ne oldu? Başlangıcı ve sonu mütləq olmalıdır. Məsələn parçalar burada A, B parçası. Görürsünüz bu hissə. Sonra A'dan başlayıp C'de biten bir tane parçamız var. Oldu A, C parçası. Bir de B'de başlayıp C'de biten var. B, C parçası oldu. Yani parçanın başlangıcı ve sonu olmalıdır. Şu anın isə başlanğıcı var, sonu yoxdur. Məsələ, e, məsələ tiplərində qarşımıza necə çıxa bilər? Tutaq ki, belə bir hərflər verir: A, B, C, D, bir də E. Yəni bunun sayılma qaydasının adi isbatını izah edirəm ki, imtahanda da yadınızdan çıxmasın. Burada görürsüz parçaları sayanda görürsüz AB parçası 1, A S, 2, A D 3, A Y 4. Görürsünüz 4 tane burada oldu. Sonra B'den saysam, B S, 1, CD, D e, daha doğrusu B D 2, B Y 3. Süte gel, 3 tane burada oldu. Sonra S'den başlayalım. C D 1, C Y 2, Süte gel 2. Bir de D Y ne oldu? 1 olmuş oldu. Bunları toplayarak El yer 10 tane parça. Yəni bu şəkildə biz bunları yolun biləndən sonra artıq rahatlıqla saya biləcəyik. Parça anlayışı nə oldu? Başlanğıcı və sonu olan düz xətt parçasına, yəni düz xəttdə parça demişik. Başlanğıcı olsun və sonu olsun. Yəni sizə tərifi kitabda olduğu kimi əzbərləməyə ehtiyac yoxdur, sizin imtahanda belə bir, yəni təkliflərdən hansı doğrudur tipli suallar düşmürsə. Gəldik əsas bizə lazım olan bucaq anlayışına. Bucaq deyəndə nə nəzərdə tutulur? Məsələn, baxırsınız, bir nöqtədən Yəni iki düz xətt bir nöqtədə birləşirsə, kəsişirsə belə deyək, iki düz xətt bir nöqtədə kəsişirsə, bu zaman bu olur nə? Bucaq. Yəni bu düz xətt olmaya bilər də, şuаd ola bilər. Və ya həm də belə tərif edirlər ki, bir məsələn, kitablardakı bir nöqtədən çıxan iki şuаnın əmələ gətirdiyi həndəsi fiqur bucaq deyilir. Yəni görürsüz bir nöqtədən çıxır və iki şuаnın əmələ gətirdiyi. Yəni adi 2 dənə düz xətti birlə siz kəsişdirsəz də burada yenə bucaqlar əmələ gəlir. Tap kitab qaydası ilə bilmək istəyirsizsə, bir nöqtədən çıxan iki şoğanın birləşməsinə mələ gətirdiyi fiqura bucaq deyilir. A hərfi, alfa hərfi fərqi yoxdur. Yəni bucağın indi dərəcə ölçüləri olacaq. Görək bucaqların hansı dərəcə ölçüləri var. 1-ci başlayırıq iti bucaqdan. Görək iti bucaqlar necə olur? Iti bucaq. Iti bucaq çəkirəm məsələn, tutaq ki, belə bir bucağa iti bucaq deyirik. Məsələn, bura olsun A. A-nın dərəcə ölçüsü 0 dərəcədən böyük olmalıdı, 90 dərəcədən kiçik olmalıdı. Belə bucaqlara iti bucaq deyilir. Məsələn, sizə desə ki, 30 dərəcəli bucaq necə bucaqdır? Təbii ki, iti bucaq. 70 dərəcəli bucaq necə bucaqdır? Iti bucaq. 90 olmaz 90-dan 89 dərəcəli bucaq iti bucaq. Yəni 90-a qədər 0 ilə 90 aralığında olan bütün bucaqlar necə adlanır? Iti bucaqlar adlanır. Iti bucaqların görünüşü, məsələn, Bu şəkildə ola bilər, bu şəkildə də, bu şəkildə də, bu şəkildə və sair və sair bu şəkillərdə iti bucaq ola bilər. İti bucaqdan sonra gəlir düz bucaq. Düz bucaq. Adda üstündə şəkildə də elə, düz formada baxın, düzbucaqlı və düzbucağın bucağı bu şəkildə qoyulur. Yəni 90 dərəcə olduğuna görə düz bucaq mütləq 90 dərəcədir. Konkret bucaqlardan biri budur. Məsələn iti bucaq 0 ilə 90 aralığında istənilən qiymət ola bilər. Amma düz bucaq mütləq nə olmalıdır? 90 dərəcə olmalıdır. 90 dərəcədən sonra gəldik kör bucağa, kör bucaq. Kör bucaq məsələn belə bir kör bucaq çəkək, bura yazaq B. Kör bucaq mütləq 90 dərəcədən böyük olmalıdır və 180 dərəcədən kiçik olmalıdır. Buna da deyicilər kör bucaq. Məsələn ola bilər 112 dərəcə, 120 dərəcə, 179 dərəcə və sair. Bunlar hamısı nə adlanır? körbucaq adlanır. 91 dərəcədə körbucaqdır, amma 90 dərəcə artıq düzbucaqdır, onu qeyd eləmişik. Gəldik sonuncu açıq bucağa, açıq bucaq. Açıq bucağımız da neçə dərəcədir? 180 dərəcədir. Tam olaraq 180 dərəcə. Adınızda görüs açıqdır bucaq. Yəni bunun görüs bayaqdan bucaqların biri burada idi, biri burada idi, tərəf şuallar. Biri burada, biri burada, biri burada, biri də burad, burada. İndi hər birinin açıblar bunların olub nə? 180 dərəcəli bir bucaq. Bu da oldu nə? Açıq bucaq. Mütləq və mütləq biz buları əzbərdən bilməliyik. Çünki bizə məsələ tipləri qarşımıza çıxacaq imtahanda ki, açıq bucağın neçədə bir hissəsində deyəcək məsələləri. Deməli aydın oldu ki, iti bucaq 0-dan 90 dərəcə arası. Bir dəqiqə bunu qırada kiçik qeyd eləyək. A 0-dan böyük, 90-dan kiçik olmalıdır. Siz də yazın bulara. Düz bucaq a bərabərdir 90 dərəcə olmalıdır dörbucaq A 90-dan böyük 180-dən kiçik olmalıdır. Açık bucaq da nə olmalıdır? A = 180 dərəcə olmalıdır. Məsələn, tutaq ki, belə bir məsələ verir. Deyir ki, bizə məsələn, eee, açıq bucağın, açıq bucağın 1/4 hissəsini tapın. 1/4 hissəsini tapın. Biz artıq açıq bucağın neçə dərəcə olduğunu bilirik də, düzdür? Açıq bucağımız 180 dərəcədir. 180 dərəcənin də, -də 1/4-ünü tapacağıq. Ədədin 1/4-ünü tapanda nə edirdik? Onu 1/4-ə vururduq. 180 vurusunun 1/4 bərabər ixtisarımızı aparırıq. Elə bu 4-ə bölünürsə bölək. Eləyir 45 dərəcə. Deməli, açıq bucağın 1/4 hissəsi neçə dərəcədir? 45 dərəcəyə bərabərdir. Bu da oldu bizim həndəsənin əsas anlayışlarından dərsimiz. İndi isə tapşırıq olaraq bir Məsələ verirəm, siz də qeydilin və videonun altında rəylər bölməsində doğru cavabı yazın. Deməli, məsələ belədir. Düzbucağın düzbucağın 1/2-i ilə açıq bucağın açıq bucağın 9/1-inin cəminin 2 mislini tapın. Cəminin 2 mislini tapın. Videonun altında rəylər bölməsində bunu qeyd edin. Videoları bəyənməyi və kanala abunə olmağı da unutmayın. Sağ olun, növbəti videoda görüşərik.